Astara rayonu Ərcivan qəsəbəsində yaşayan 4 qız atası Allahverdiyev Azər sosial durumunun ağır olmasından şikayətlənir. Böyrək xəstəsi olan Azər işlə bağlı hara müraciət etsə də ona iş verən olmayıb. Deyir ki, kənddə iş yoxdur ki, işləyib bir tikə çörək pul qazanasan. Bir neçə ay sosial yardım alsa da, indi dövlətin az təminatlı ailələrə ayırdığı yardımdan da məhrum olunub. Astaranın Ərcivan kəndində, kənd sakini. Hazırda Allahverdiyev tərəfindən. Mənim oğlumun 4 körpəsi var, 4 uşağı var. Bu uşaq sosial yardım ala bilmir. Buna bir il, bir ay sosial yardım veriblər. Bir aydan sonra bunun sosial yardımını kəsiblər. Sizə qurban olun. Hansı adəti quruma gediriksə bizim sözümüzü qəbul eləmirlər. Bizi qəbul eləmirlər. Bizim sözümüzü dinləmirlər. 4 körpəsi bu necə saxlasın? Belə şəraitdə yaşayırlar. Bu kirayə qalır burada. Bunun pulu, sən işıq pulu, qaz pulu verə bilmir. Pulu yoxdur verməyə. Odun pəsi yandırırıq. Uşaqlar xəstədirlər. İki əkiz körpəsi var. Bu uşaqlara yardım edir. Sizə xahiş edirlər. Mənim oğlum işlə bilmir. Onun böyrəkləri xəstədir. Heç yerdə iş yoxdur. Hara müraciət edir, ona iş vermirlər. Necə yaşayır, necə yaşamır, bunu heç kəsə xəbər yoxdur. Sizdən bir xahişim var. Necə dəfə getmişik idarəyə. Bizi qəbul eləmirlər. Bizə sosial yardım vermirlər. Bu uşaqlar qalırlar, deyəsiniz. Bu uşaqlara kömək edin. Xahiş edirəm sizdən. Bu Allahın verdiyi bəndəni necə öldürəcək? Uşaqlara heç vaxt, heç yerdən bir yardım aldılar. Əkizlərə yardım verilməyib. Sizdən bir vətəndaş kimi xahiş edirəm ki, mənim işimə baxasın. 4 uşağın atasıyam, işim yox, gücüm yox, bir ayda çalmışam, onu da kəsiblər. Heç yerdə də iş yoxdur, gelmişdim. Bu hal-hazırda kirayə qalan, o şəraitdə yaşayam. Sizdən xahiş edirəm.